Salam değerli izleyicilerim. Bugün sizə Zirədə 120 nömrəli məktəbin yaxınlığında 12 sot torpağın içində yerləşən bir həyətdə iki ev. Baba gözəl yaşayışlı ev isə təqdim edirəm. Əzizlərim, buyurun evimizlə sizi tanış edim. Əziz izleyicilerim, evimiz ümumi 6 otaqdan ibarətdir. 6 otaq 1, 6 otaqda 1. Sənəti paket qufçadır. Evində torpağında qufçası var. Qiyməti 110 min manatdır. Çox gözəl qiymətdir əzizlərim. İki ailə rahat yaşaya bilər. İpoteka yolu ilə mümkündür. Əziz izləyəcəyim, evimiz ümumi 6 otaqdan ibarətdir. 3 otaq bu hissədədir, 3 otaq da bu tərəfdə. Girişlər də ayrı-ayrı. Əzizlərim, görürsünüz nə qəşəng bağlı bağatlı həyəti. Elə bil ki, rayondasan. Buyurun, evimizdə sizi tanış edeyim. Bura bizim mətbəximizdir. Bura qonaq otağımızdır. Burada yenə bir otaq. Burada yenə böyük qonaq otağı. Evimizin içeriden içeriye de böyle xodu var. Bak buradan gördüğünüz gibi çöle de xodu var. Qiymet de çok güzel. Qiymet de əzlərim 110 min manatdır. Sənəti qufçadır. Real alıcı için qiymet de ev əsrlərindən 190 indirim yeni olacaq. Ev, qaz, işıq, su, hamısı var, internet, telefon. Burada sanuzel. Buyurun əzizlərim, kim asa Allah xeyrini versin. Şansınızı kaçırmayın.